Əziz dəyərli müştərilərimiz, yeni və möhtəşəm bir mənzildən hamınızı salamlayıram. Şiddətlə tövsiyə görürəm ki, bu mənzildə sonuna kimi baxın. Çox möhtəşəm təmir olunmuş, yaşayış olmamış və tam dolu şəkildə elektronika, mebel, aksesuar, hər şey qarşıq satılan bir mənzil sizə təqdim edəcəm. Zəhmət olmasa videoya keçməzdən öncə xahiş edirəm bir dənə videonun sol alt küncündə like butonuna basmağı unutmayın və keçək videomuza. Dəyərli izləyicilərimiz, bugün sizə ərazinin ən VIP, elit və ən təzə binalarından birində olan bir mənzili təqdim edəcəm. Mənzil göz önündədir, yəni aksesuarlarından, divanından, televizordan göründüyü kimi full təmiri və əşyalıdır və bircə gün belə yaşayış olmayıb. Və qətiyyən, yəni satmaq niyyətləri olmayıb, ev sahibi özü üçün eləyib hər şey. Sadəcə sonra qərar verib ki, daha genişində eləyə bilər. Ona görə indi daha geniş həyat evi planına düşüb, yəni həyat evi planındadır. Tikmək, təmir eləmək və s. Ona görə bunu satışa çıxardım. Nə görürsünüzsə, hamısını sırf özü üçün eləyib. Kondisioner, televizor, yəni adicə bu hissənin hamısı da istif oldu. Çox vaxt bilirsiniz də, qranit olan hissələr istif olur. Qısa olaraq keçirəm, girişi də sizə təqdim eləyəcəm. Yəni, bu bahalı laminatı sırf istif ola dözə bilsin deyə alıb bu bahalı laminatı. Altı istif oldu. Giriş hissələri, bütün evin nə qədər döşəməsini görürsünüz, hamısı istif oldu. Zalını sizə təqdim elədim. Eyvanlı, zalını, hamısını təqdim eləyəcəm. Burada gördüyünüz kimi qapın hamısının arxasına divarı zədələməsin deyə belə maqnitlər qoyub. Hamısı xırda-xırda nüansları sizə qeyd eləyəcəm. Dəyərli izləyicilər, bura giriş hissəmizdir. Giriş hissəyə baxın, zəhmət olmasa. Deməli, domofon xəttini həm bura çəkib, həm bu hissəyə çəkib. Üst hissəyə də tox xətti atıb. İstəsəz bura da kondisioner qoya bilərsiniz, amma bu evə 2 dənə kondisioneri var. Tamamilə yetərlidir. 2 dənə elektronikası var, yəni kondisionerlərdən. Televizorlardır və s. İndi göstərəcəm hamısını sizə. Bura giriş hissəsidir. Burada bütün xəttlər ayrıdır. Optik internet xətti, telefon, burada gördüyünüz kimi xəttlər hamısı ayrılır. Otaqlar, bütün hamısı. Burada gözəl belə pirxoş mebelimiz yığılıb. Sol hissəmizdə qapısını göstərmək istəyirəm. Bir dənə qapısına baxın, zəhmət olmasa. Yəni, qapının bir dənəsi hal-hazırda bazarda 600-700 manatdır bu qapılar. Yerini də qeyd edeyim, Memar Əcəmi metrosuna 150 metr məsafədə. Cavadxan küçəsində, Memar Əcəmidə, Memar Əcəmi metrosuna 150 metr məsafədə, 100-150 metr. Yəni, düş əyaqla metroya min, hara istəyirsən get, yəni elə bir mənzildir. Burada sizə duş hissəsini, hamam hissəsini göstərirəm. Hamamda hamısı istif oldu. Testcə bir dənə bu aksesuarında 500 manata yaxın pul verib, 480 manat. Yəni, hamısını qeyd elədi mənim üçün ki, yəni, yəni, bilsin ki, mən müştərilərə çatdırım ki, evi sırf özü üçün eləyib, səbəbini de izah elədim, niyə satır. Kompleks çox təzə bir kompleksdir. Burada hal-hazırda padmayaq 1700-1800 manatda ərazinin ən bahalı kompleksdir. Bir də mətbəxə baxan zəhmət olmasa. Mətbəx, eyvan, hamısı istif oldu. Yəni, başı çıxan bilən, onsuz da yəni, müzakirəsiz dediklərimə inanacaq. Yəni, burada da kondisioner qoyub. Soyuducudur, sobadır, paltar yuyandır, kondisionerdir, hamısı yerləşdirilib. Mənzilin mərtəbəsi də möhtəkəmdir. Mənzilin mərtəbəsi 18 mərtəbəli, 3 dənə sürət lifti, 3 mərtəbəli yeraltı qaraj olan VIP binadır. Mənzil 18-16-sında yerləşir. İndi sizə məhləni və s. hamısını göstərəcəm, onsuz da buradan da görünür. Deməli, kombidir, bir dəfə də olsun deyir, yandırmamışam. Hamısı təptəzədir. Yəni, buranın özünü də cambalatına bağlaya bilərsiniz. Məhləni də göstərən təmir işləri gedir hal-hazırda. Bu yolundan düşürsünüz Memar Əcəmi metrosu. Aşağı 150 metr aşağı Memar Əcəmi metrosu. Binanın fasadan və s. göstərim sizə. Yəni, mən qeyd edirəm bir daha, ərazinin ən bahalı yaşayış kompleksidir. Ən bahalı. Yəni, Memar Əcəmi metrosuna yaxın ən bahalı yaşayış kompleksində mən sizə hal-hazırda mənzil təqdim edirəm. Mətbəxi çəkdim, keçək yataq otağında çəkim. Ümumi məlumat verirəm bir daha. Memar Əcəmi metrosunda Cavadxan küçəsində metroya 100-150 metr ümumi, yəni yaxınlığı olan, məsafəsi olan 60 kvadrat birdən ikiyə düzəlmə olan bir mənzil sizə təqdim edirəm. Tam full dolu şəkildə satılır mənzilimiz. Mənzilimizin bütün otaqları, döşəməsinin hamısı istif oldu. Tam əşyalı satılır və yaşayış olmuyor. Dəyərli izləyicilər, bu mənzili hal-hazırda nə az nə çox 850 manata kiraya götürmək istəyən müştəri də var. Mənzil sahibi vermir. Yəni, istəyən varsa, yəni alıb kiraya da verə bilər. 800-850 manat rahat kiraya götürə bilərlər. Aylıq, yəni qala bilər. Hal-hazırda müştərisi də var, ev sahibi vermir.
bu şkafların hamısı sırf yani ev sahibi zakazla yığdırı göstermişsə belə dərinliklər və s. Yəni alt hissələrin hamısı ta düz o hissəyə kimi uzanır. Belə dəyərli izləyicilər, qiymət də sizin üçün vurğulamaq istəyirəm. Nə görürsə mənzildə qalır. Memar Azər Əmir metrosunun 150 metr məsafədə Cavadxan küçəsində 18-in altısında 3 dənə sürətli lift ən elit binalardan biri tam dolu şəkildə 147 min manat start qiymətdir. Bir daha qeyd edirəm, 147 min manat mənzil start qiymətidir. Mənzilin qiymətində simvolik cüzi endirim nəzərdə tutulub. Yəni real alıcı olsa dedi, mən indi həmişə soruşuram. Dedi klientivi gətir, müştərivi gətir, real alıcı olsa inşallah danışarıq bir balaca endirim eləyərəm. Belə dəyərli izləyicilərimiz, ümumi məlumatı bir daha sizə çatdırıram və videonu sonlandırıram. Memar Azər metrosuna 150 metr məsafədə Cavadxan küçəsində ən elit VIP binada birdən ikiyə düzəlmə 60 kvadrat metr ümumi sahəsi olan tam təmirli və full əşyalı yaşayış olmayan bir mənzil sizə təqdim elədim. Bura mənzilimizin mətbəx hissəsidir. Gördüyünüz kimi şkaflar belə ən axıra kimi yığılıb. Mənzilin keyfiyyətinə, materiallarına, əşyalarına söz yoxdur. 60 kvadrat metr ümumi sahə birdən ikiyə düzəlmə. Haçarı götürün, yaşın, heç nə almağa ehtiyac yoxdur. 147 min start qiymətdir. Real alıcılara, yəni behin götürüb gəlmiş alıcılara inşallah ki, cüzi simvolik endirimdə olacaq. Mənzilin videosu, yəni videoda gördüyünüz nə görürsə hamısı qalır. Mənzilin videosunda nə görürsə hamısı qalır. Mənzil haqqında ciddi fikir olan şəxslər qeyd etdiyim 055-372-0969 nömrəsinə əlaqə saxlaya bilərlər. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.